Salam, saat 18-ci olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Prezident rektorlarla bağlı fərman imzaladı. Ermənistan rəhbərliyindən Türkiyəyə təklif. Makron iqtisadi islahatlar vəd etdi. İndi isə daha ətraflı. Prezident rektorlarla bağlı fərman imzaladı. Azərbaycanda dövlət ali təhsil müəssisəsində rektor 5 il müddətinə təyin ediləcək. Azərbaycanda dövlət ali təhsil müəssisələrində rektor 5 il müddətinə təyin ediləcək. Bununla bağlı Prezident İlham Əliyev təhsil haqqında qanunun tətbiq edilməsi barədə fərmanda dəyişiklik edilməsi haqqında fərman imzalayıb. Fərmanda qeyd olunub ki, dövlət ali təhsil müəssisəsində rektor 5 il müddətinə təyin edilir. Ermənistanın müvəqqəti baş naziri Nikol Paşinyan növbədənkənar parlament seçkilərindəki qələbəsindən sonra xarici media nümayəndələri üçün mətbuat konfransı keçirib. Paşinyan müxtəlif məsələlərlə yanaşı Türkiyə-Ermənistan münasibətlərinə də toxunub. O, Türkiyə ilə münasibətlərin normallaşdırılması üçün yeni bir addım atmayacağını da dilə gətirib. Ermənistanın müvəqqəti baş naziri Nikol Paşinyan növbədən kənar parlament seçkilərindəki qələbəsindən sonra xarici media nümayəndələri üçün mətbuat konfransı keçirib. Paşinyan müxtəlif məsələlərlə yanaşı Türkiyə-Ermənistan münasibətlərinə də toxunub. O, Türkiyənin məşhur Anadolu agentliyinin müxbirinin sualına cavab verib. Bildirib ki, Türkiyə ilə heç bir şərt olmadan birbaşa əlaqə qurmağa hazırdır. Ümid edirəm ki, Türkiyə də Ermənistanla əlaqə qurmağa hazırdır, deyə Paşinyan bildirib. Paşinyan, Türkiyə ilə münasibətlərinin normallaşdırılması üçün yeni bir addım atmayacağını da dilə gətirib. Stat, Türkiyə ilə münasibətlərimiz yaxşı olmaması Dağlıq Qarabağ problemi ilə bağlıdır. Ermənistan-Azərbaycan arasındakı konfliktin olması Türkiyə ilə Ermənistan arasındakı münasibətlərə də ciddi təsir edir. Paşinyan, erməni işğalı altındakı Dağlıq Qarabağ məsələsinə də toxunub. Stat, hazırda bu məsələnin həlli beynəlxalq təşkilatların bir nömrəli müzakirə obyektidir. Biz ümid edirik ki, bu problemin həll edəcəyik. Hazırda da Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllinin tərəfdarıyıq, deyə Paşinyan bildirib. Paşinyan həmçinin qeyd edib ki, Dağlıq Qarabağda yaşayan xalqların yüksək özünü idarə etmə imkanları olmayana qədər bu münaqişənin həlli mümkün olmayacaq. Fransa prezidenti Emmanuel Macron televiziya vasitəsilə xalqa müraciət edib. Ölkə rəhbəri Fransada fövqəladə sosial və iqtisadi vəziyyət elan edərək bir sıra iqtisadi islahatlar vəd verib. Belə ki, 2019-cu ildən etibarən Fransada minimum əmək haqqı 100 avro qalxacaq. Fransa prezidenti Emmanuel Macron televiziya vasitəsilə xalqa müraciət edib. Ölkə rəhbəri Fransada fövqəladə sosial və iqtisadi vəziyyət elan edərək bir sıra iqtisadi islahatlar vəd verib. Belə ki, 2019-cu ildən etibarən Fransada minimum əmək haqqı 100 avro qalxacaq. Daha əvvəl yanacaq vergisinə tətbiq edilən qiymət artımı ləğv edilmişdi. Macron problemlərin 40 il əvvəli dayandığını və baş verənlərdə müəyyən dərəcədə məsuliyyət daşıdığını etiraf edib. Görüləcək tədbirlərin ümumi qiyməti 8-10 milyard avroya bərabər olacaq. Qeyd edək ki, Fransada 17 noyabrdan bəri yanacaq vergisinin artırılmasına qarşı başlayan sarı jiletlərin aksiyası davam edir. Əhali daha sonra iqtisadi vəziyyətə etiraz edərək islahatlar həmçinin Macronun istifasını tələb etməyə başlayıblar. Buta Palace-ın art direktoru həyat yoldaşını 5-ci mərtəbədən atıb. Hadisə dünən gecə saatlarında baş verib. Bakıda ötən gecə dəhşətli cinayət hadisəsi baş verib. Dünən gecə saat 3 radələrində Nəsimi rayon polis idarəsinə 21-ci polis bölməsindən 1988-ci il təvəllüdlü Bakı şəhər Nəsimi rayonu 381-ci məhəllə Rəşid Behbudov küçəsi ev 65 mənzil 51 ünvanında qeydiyyatda olmaqla yaşayan Tağveli Adeliyə Azər qızının naməlum səbəbdən yaşadığı ünvanda 14-cü mərtəbəli binanın 5-ci mərtəbəsinin eyvandan yerə düşərək ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Tağveli Ramiz Pərviz oğlunun avtomaşına baxış zamanı bir ədəd kibrit qutusunda təmiz şəkizi 5,647 qram bitki mənşəli kütlə tərkibində narkotik maddə olan çətənə bitkisindən küstar üsulla hazırlanmış, qurudulmuş marihuana götürülüb. Tağveli Ramiz Pərviz oğlunun sərxoşluq hallarının bütün növlərinin təyini məqsədi ilə aparılan
1.59.48 sayılı tibbi müayinəsi zamanı Tağveli Ramiz Pərvizoğlunda marihuana qəbulu nəticəsində yaranmış psixi davranış pozuntusu aşkar olunub. Tağveli Ramiz Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsində izahat verərkən, Tağveli Adeliya Azər qızının yaşadığı binanın 5-ci mərtəbəsindən atmasını etiraf edib. Fakta görə 10 dekabr 2018-ci il tarixində Nəsimi rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Tağveli Ramiz Pərvizoğlu saxlanılıb. Qeyd edək ki, Tağveli Ramiz Buta Palace-ın art direktorudur. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun müvafiq əmri ilə Gənclik metrosu yaxınlığındakı Atatürk Parkında yenidən qurma işlərinə başlanılıb. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun müvafiq əmri ilə Gənclik metrosu yaxınlığındakı Atatürk Parkında yenidən qurma işləri başlanıb. İcra başçısının göstərişi ilə parkda yerləşən bütün restoranlar, ticarət və ictimai iyayış obyektlərinin söküntüsü həyata keçirilir. Söküntü işlərinə Bakı Şəhəri Mənzil Kommunal Təsərrüfatının texnikası və canlı qüvvəsi cəlb edilib. Bu isə orada yerləşən obyekt sahiblərinin ciddi narazılığına səbəb olub. Antarktidada 7.1 bal gücündə zəlzələ baş verib. Bu barədə Amerika Birləşmiş Ştatları Geoloji Tədqiqatlar Mərkəzi məlumat verib. Təkanın mərkəzi Cənubi Sendviç adalarının yaxınlığı göstərir. Zəlzələ yerin 164 km dərinliyində qeyd alınıb. Təbiət hadisəsindən sonra tsunami xəbərdarlığı edilib. Bu saatlıq bu qədər. Sağ olun.